kənd sakinləri tərəfindən və şəhid ailələri tərəfindən ağac əkmə aksiyasına start veriblər. Yorulmayasınız, işiniz irəli. Kəndində Allah köməkləri olsun, şəhid ailələrlə birlikdə ağacımızı başlamışıq burada, abidələrində, şəhidlər xiyabanında ağaclar əkirik və sağ olsunlar kənd cəmatı şəhid ailələri. Elə havanın qaralmasına rəğmən, amma iş davam edir. Gətirim bir şəhidin adına. Bu kəndin ilahiyyatçısıdır, ilahiyyatçısı Rüfətdir, kəndin ilahiyyatçısı və Qəhrəmanov məkanın atası Mübariz dayıdır. Mən Qəhrəmanov Mübariz Surxay oğlu, Ağcabədə rayonu Mirəxor kəndindənəm. Şəhid Qəhrəmanov məkan atasıyam. Bugün biz gəlmişik Ağcabədə rayonu Duayət kəndində. Şəhidlər xiyabanında ağac əkirik. İhsan olaraq şəhidlərimizin adına bu ağac əkirik. Elə də şəhid atası tək deyiləm, mənim yanımda da şəhid ataları, şəhid qardaşları və dindarımız, yoldaşlar var. Bunlarla birlikdə. Allah şəhidlərimizə birinci dərəcəli qəyri rəhmət eləsin. Məkanları cənnət olsun. Bizim kəhrizli qardaşımızdan Tariyel həkim də Allah o dünyasını versin. O da şəhidli məqamına, zirvəsinə qalxdı. Allah onu da ruhun şad eləsin, yaxşı qardaşıydı. Şəhidlərimizin hamısı yaxşı qardaşlardır ümumiyyətcə. Allah şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Bu günlərim onların yolunda nə eləsək borcumuzdur və elədiyimizin heç ətərdir. Onlar elədiyinin 5-3 faizi deyil biz eləyirik. Allah onlara qəlb rəhmət eləsin. Bismillahirrahmanirrahim, rəhmdülə və sınayə lillahi, rəhmdülillahi, rəbbil aləmin. Allah öz Allahlığına qasır zəmin. Torpaqlarımızın ərazi bütövlüyündə bütün şəhid olan əzizlərimizə qəriq rəhmət eləsin. Allah ruhların şad yerlərini behiştirəsin. Və Boyant kənd cəmatı olaraq həm bizim, həm şəhid atalarının əməyi sayəsində inşallah ki, bizdə Boyantda ümumilikdə kəndimizin 9 şəhidi var. Bu 9 şəhidin haqqında salınan bu bakı var. Burada bizdə öz vaxtımızdan, vədəmizdən keçib, canlarından keçən ən şirin nimətlər olan canlarından keçən şəhidlərimizin adına bağ salınmasında yardım öz əlimizdən gələn edirik. Böyük alimlərdən biri Şəhid Murtaza Mütəhərri çox gözəl bir söz ifadə edib. Əsr yerinə düşən sözdür ki, şəhidin qanı torpağa yox, şəhidin qanı cəmiyyətin damarına köçür. Əgər bu günləri biz o şəhidlərin qədrini bilməsək, biz o şəhidlərin dəyərini verməsək, adlarının əbədiləşdirilməsində hərəkət eləməsək, bir iş görməsək, onların haqqını yemiş oluruq, onların haqqını danmış oluruq. Əlimizdən gələn qədər, hətta əlimizdən gəlməyənə də cəhd edirik, nəysə bir şey eləməliyik ki, onların bizim yolumuzda, bizim torpaqlarımızın ərazi bütövlüyü uğrunda atdıqları addımları bu cür işlərlə dəyərləndirək və bizdən sonrakı nəsillər də bizim şəhidlərimizə verdiyimiz dəyərin bariz nümunəsini görsünlər və onlar da şəhid anlayışı haqqında, şəhidlərimiz haqqında nələrsə öyrənsin, nələrsə bilsin və gələcəkdə bizim torpaqlarımızın ərazi bütövlüyünün bərpasında canından keçən əzizlərimizə baxsınlar və onlar da bir örnək alsınlar ki, Azərbaycan ümumilikdə heç bir qarış torpağı belə düşmən tapdaq altında nə qalmasın, nə də zəbd olunmasın. Allah şəhidlərimizə qəriq rəhmət eləsin, şəhid ailələrini, şəhid valideynlərini qarşısında baş əyirik. Onlara bir ömür borcumuz var. Allah hamısına qəriq rəhmət eləsin, Allah sizlərdən də razı olsun inşallah.